Çox gözəl bir təəssüratdır. Fuad bəy bunu haqq eləyirdi və o azadlığına çıxmasını haqq etdiyi kimi digər dostları da buna və digər məhbuslar da bunu haqq eləyirdi. Amma açıqçası buna görə kimsəyə təşəkkür etməyəcəm. Çünki Fuad Qəhrəmanlını 10 statusuna görə onun azadlıqdan məhrum eləyən insanlar 3 il onun həyatını boş yerinə əlindən alıb, sonra da onu cinayətkar kimi əff eləyib, bugün də bizlərdən təşəkkür gözləyəcəklərsə, mən hesab edirəm ki, onlar bu təşəkkürü gözləməkdə yanılırlar. Bu baxımdan mən kimsəyə təşəkkür etməyəcəm. Əksinə, itham eləyirəm ki, 3 il və daha çox, tutaq ki, Seymur'un ilkinin bugün baxmayaraq ki, Seymur azadlığına çıxmadı, haqq etdiyini, amma ilkin çıxdı və mən digərlərinin adına da onları hətta itham eləyirəm ki, bu insanların həyatını siz boşu-boşun əlindən aldınız, onların gəncliyini əlindən aldınız, belə qiyasın və digərlərinin, ən başlıcası da Fuadın çıxmaması, Orxanın çıxmaması və digərlərinin və başqalarının, Agil İsmailın çıxmaması. Bu baxımdan mən açıq bu fərmana görə kimsəyə təşəkkür etməyəcəm, amma düşünürəm ki, biz birlikdə bir iş bacaranda, çünki 19 yanvar mitingindən sonra biz bilirik ki, müəyyən əhval-ruhiyyə dəyişib və mən bunu həm bizim bircə işləməyimizin, həm də o xalqımızın bizə verdiyi dəstəyin nəticəsi kimi dəyərləndirirəm. Mən bunu hesab etmirəm ki, bu İlham Əliyevin və onun komandasının mərhəməti və iradəsinin göstəricisidir bu üçüncü əhv fərmanı. Düşünürəm ki, bizim mübarizəmizin nəticəsidir və biz digər dostlarımızın və ölkəmizin azadlığı üçün demək ki, 19 yanvardan da daha böyük mitinglər, daha böyük mübarizə və əzim, enerji ortalığa qoymalıyıq ki, bütövlükdə daha böyük göz aydınlıqları yaşayaq və bir-birimizi buruq şəkildə deyil, tam olaraq təbrik eləyək.